Sağdın müəllim, bəs Elvin Cəfərov niyə özünü icra hakimiyyətinin qarşısında yandırdı? Birinci icra hakimiyyətinin qarşısında yandırmayıb, Mədinə sarayının qarşısında yandırıb. İkinci də, gəlin o məsələni prokuror hüquq mühafizə orqanlarının sarayından aydın məsələ burada araşdırır. O hüquq mühafizə orqanları məşğuldur, araşdırırlar. Və yəqin ki, o məsələdə necə var, qanunla qayda ilə, psixoloji durumunda problem olub, o əl üzə çıxacaq. Başqa nə məsələ var, hamısı üzə çıxacaq. Bundan öncə də bir qazi Sabirabadda özünü yaşadığı bir sahədə asmışdı. Yaşadığı yox, pay torpağı. Pay torpağı, bəli. Onun səbəbi nə idi, niyə asmışdı? Onun səbəbi rayon prokuroru da araşdırır. Mən burada açıqlama vermək istəmirəm ondan bağlı ki, o biri qazilərdə gözləm düşdü. O biri vətən müharibəsi iştirakı gözləm düşdü. Orada namus məsələsi mümkün istiqamət ona gedir. Bu məsələləri qəndi saxlayaq. Düşünürəm ki, ailənin özü də hər halda narazı qalmayacaq araşdırmalardan. Hüquq mühafizə orqanları ona yüklü qiymət verəcək. Yoxsa mən sabah iş günüdür, ona o haqqında gedən nə olunub, məlumatlarla bağlı bir daha dəqiqləşmə gedəcək, hansı düzdür, düz olacaq, hansısa düzgə təksir veriləcək ki, bu məsələlər düzgün deyil, düz verilməyib. Bilirsiniz, biraz ailələrlə münasibətdə kənardan qardaşlar da gəldilər, dedilər, getdilər. Ailə qalır, mən qalıram. Elə bir hal olmayıb ki, yenə deyirəm, 8 saatdan mən qəbul aparam 4-cü günlə. Ancaq güzəşdə olanları heç 4-cü günə də baxmıram. Gələn hamısını qəbul edir və imkan daxilində də köməklik göstərir. Bilirsiniz, o başıdan gələnin biri də qazi deyir ki, bu ikinci haldır, özünə çıxır. Hamısı araşdırılır. Maşallah, rəhmətli ilə ruhu şad olsun. Bağlı da belə məsələləri siyasiləşdirmək düzgün deyil. Bu siyasi məsələ deyil. Sağ olun, müəllim.